Daha ne enişte? Ne okudun yolda? Ha? Şarkı? Yok yok, bir çay içip girelim. Müzik. Ay Kemal, ay, sabahın hayır olsun. Ne güzel yerdi. Allah canını sağ eylesin. Allah sana can sağlığı versin ki bizi bura özgürsünüz çekip getirmişsin. Ben şahsen çok hoşbaktım ki bu çevrenin içerisinde bu diyardayım. Allah bundan da güzel bize günler kısmet eylesin. Kardeşim, Allah bu işleri beri gel Ayşe'ye. Buradan beri gel. Ha. Ayşe'ye Allah can sağlığı versin. Tarafkarın da canını sağ olsun. Ha. Gel göre. Tarihi burada yazmak lazım şair. Sonra bak yoktu. Ancak bir tane kaş eğrem. Bu bir tarihtir. Adlı bir şehir. Evet. Orada da. Bu güzellik göze sığmır ay Çingiz. Bu şehriye söze sığmır ay Çingiz. Bəli. Mən sizden tamamıyla razıyam. Ve mən elə hesab edirəm ki özlüyümdə. Bu yaşanmalı bir gündür. Bəli. Düzdür. Bu da tarixə düşen bir gündür. Allah tarixə cümlənin ömrünü sağ eləsin. Bəri gəl. Canını sağ eləsin. Bada onun belə demirlər. Elde geldi. Güle güle komünizm dedi. Bunu bir şey demem. Gelin bu birini vursun. Ay o dedilden hele vurun diyor. O dedilden vurun. Doğma yerdedir dünyanın varı. Gözümle kah düzü, kah dağı öptüm. Bəli. Yığıldı başıma kent adamlar. Böyle el tuttum, uşağı öptüm. Bu nedir? Gözümden yuxu kaçtı ki, anam kayılandı, balam azdı ki. Atam kollarını ele astı ki o da. Ay yaşa yaşa şair yaşa. Yaşa şair yaşa. Alıştı yollar boyunca, yalın ayağımı yaladı yonca. Isık meşeleri gezdim boyunca, yarpağı okşadım, budağı öptüm. Gül gibi asılar burada gül deren, dağ olar kalbini dağlara veren. Ay yaşa. Ne yakışı dudağım yanmadı gören, başı uzakladım, ocağı öptüm. Bir zaman bu yerde sevdim, sevildim. Kövreldim, gözümü çiçekle sildim. Ay Musa, o kızın gözleri bittim. Onun için eğilip kulağı öptüm. Onun için eğilip kulağı Şair de Gedevay torpağına yanıkladı. Ha, ilk mehabbet taşa çalıp dersen. Öyle mehabbetler hafı. Allah canını sağ olasın. İlk mehabbette Allah onlarla canlı. İlk mehabbetten yarsaydık şair olmaz da. Şair eriyenler olup derler. Ay şair. Allah can sağ olasın. Rehmetli Semet Vurgun demişsin. Gözleri gözümden duru gelirdi. Yüzümde Halik'in nuru gelirdi. Gelmem, ver gel, ver gel. O zarif çiğninde ağır bir sehenk. Eşk olsun. O boyda o sehtin yolu gelir. Ay bula, o kızdan haberin var mı? Ha, bakın. Bir tane de çek şey dersen. Şakir. Bir kez dakika. Ay bula, o kızdan haberin var mı? Sana geldi. Yangalıdır, yangalı. De göre şair, de. Şair de bu güzel mekanda. Doğrudan da buralar cennet mekanı. Ayakta. Burada
Çinarı görürsen lan. Ali, ben sanırım. Kısa cim dağlarında. Oh. Ha, köz yurt lan bak. Yaylak. Ne tarafı? Nizam Melih gel burada sen tut. Burada Seyiz Abbasov'un bir tut özü kes. Ana zeviyimiz öyle masayım. Ha çaktama içmedi. Ha çaktama içmedi. Güzel güzel. Sonra illerin o iller çeşitliyse o ev fırla dağlar. Karrozyon. Karrozyon. Ha baba baba. Atası rahmetli Abbas Emre Devsasin. Sağ bize vesiyetim var. Baba yurdunu seninle. Dost var, düşünen var. Orada babanın yurdunda evdir. Şimdi sağ olsun ki böyle bir müteşem ev durur. Bak evin kavağında bu ele obaya layık olan, bu ele obaya ermağan olan bir şadlık evi durur. Çok sağ olsun. Allah bu kapıdan şadlığı kesmesin. Amin, amin. Hem şapırda toy olsun, bayram olsun. Musa kişinin de, Abbas kişinin de ruhu şad olsun. Amin. Allah'ın Allah, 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 toprağı sanır. Ömür versin. Canı sağ olsun. Sağ ol. Sağ ol. Çok güzel. Azerbaycanımızın çok güzel ziyarları gelip buraya. Nece siniz nece ürünle davet edildim. Allah canını sağ eylesin. Ve böyle günlerimizi sağ baş çeksin. Ha, Allah can sağ olsun. Salam aleyküm. Ayak saklam. Telefini eleyen o şekillerini gördük. Babasına, atasına rahmet eylesin. Ki böyle bir şaraiti böyle bir mekanı koyup gidiblər. Allah onların ruhlarını şad eləsin. Allah rahmet eləsin. Tüm dünyadan gedənlərin bizim hamısının Allah qəbrini nurla doldursun. Kamal kişiyə də sağ ol deyirəm ona görə ki əziyyətimizi çəkib 500 kilometr aralıdan bizi gətirib. İndi gedəndə də o biri marşrutla gedək Gədəbəy, gözəl Gədəbəy. Bir oraların da bir dağlarının havasından alaq. Bu mənim yaşım üçün bir tarixdir. İndi düzdür, soy dökmək vaxtı. Getmişik, Ruset, lan, o yan, bu yan. Hər şey olub orada. O heç, o getdi. Ancaq indiki tarix bu balalarımız üçün lazımdır. Baxsınlar, görsünlər ki onların babaları harda və necə kişilərlə təmas qurublar. Allah canını sağ olsun. Can sağ olsun. Nizam Məlif. Bəli. Bəli. Çox gözəl yerlərdir. Çox gözəl, qəşəng. Bəli, bəli, cənnət. Cənnət. Allah can sağ olsun. Cənnət görmək istəndir. Bunu başa bura gəl. Gözəl. Və bundan artıq nə lazım? Ay bax, bu tərəfdən çatdırır dağlar. Ha, bu tarafa. Ha, çok güzel bir yer. Çok güzel, çok yaşayın. Allah can sağlığı versin. Allah canına sağlık versin. Sağ ol, çok sağ ol. Geldi bizi buralara. Bəli, bəli, bəli. Tam şeyler denesini ben eşitmiştim, ancak bile bilmiyorum. Valla ben de... Rahmetli karman kişidir. Ben... Senin cennette bu, ben buranı görende böyle de, bu indi dağlarıma böyle. Ben uşak vakti gitmişim de Ermenistan zat tarafı. Yani uşaqlıqda bu bizim kentler de böyle olmadı. Dərəsi, meşəsi, evler böyle şeyin kenarında. Şimdi bakırsan böyle kaldı indi orada uşaqlıq hatırasında kalır. Ancak buranın bu şəraiti, bu cür olması benim ağlıma gelmiyor. Sağ ol ay oğlum. Sağ ol, sağ ol kardeşim. Mən biraz da keçsəm özüm bu kandallar kəndinin təhsil vətəndaşıdır. Qəbul olunsun. Mənim şimdi gəlişimdir. Kandallar kəndinin. Və kandallar kəndi mənim elə 2018-ci Məruzə elədim, indi İlham Pirməmmədovla məlumatlandıracaq İlham müəllim ki, biz Qazaq torpağında nə işlər gördük.
İndi gelmişik kandallara. Nazarlılar məhləsinə. Bu nazarı da bu böyük böyük nazarı. Nazarı məhləsi bura. Baba bura hamısı nazarı məhləsidir. Sizinkidir çay qardaş. Onların filalıdır da, onların filalı. Bana bax, mənə bax. Görmürsünüz kimin çadırı? Xoş gəlsin. Ay sən bura sağ ol. Sağ ol. Zurnaçılarımız da xoş gəlir. Sağ ol. Çamış əti yeyənlər də xoş gəlir. Şura aşağı üstüdür, yuxarı üstüdür. Öyləri zadı yoxdur, üstü açıq. Camış əti yeyirlər, ayçi. Hamınız xoş gəlibsiniz. Sağ ol. Mən mama olanlarım düşüdür. Bildim. Atamın başı uşaqlarıdır. Bəli. Bunlar elə həmin kökdəndir. O nasıl yardım maymam olur? O da ana tərəfdən biz olanı da ayçi. Gəlin, gördüm, soyuqda da heç kim yoxdur. Sağ ol. Sağ ol. Elə sağlıq olsun. Allah canınızı dəymesin. Şadlıqlara gələk. Sağ ol. Gəlin, bir dəyə bura. Ondan sonra qoçuk. Yox, bak şuraya. Ay, vay o bak, şadlıqlara gələk. Söndürmə. Hə, götürmürəm. İndi bunu çəkərsən, davamını. Davamını. Sağ olun. Sağ olun. Sağ olun. Elə sağlıq olsun. Sağ olun. Sağ olun, Məhməd. Söndürür. Sağ olun, hadi zadım. Sağ olun, çok sağ olun, çok sağ olun. Hərindən səsi gəlsin, görək. Bəli. Sizin qohumları və dostları burada cəmlənir. Bəli. Allah Abbas əmiyə rəhmət eləsin. Çox sağ ol. Yeri behişt olsun. Çiniz mənə dedi ki, onun mənə bircə vəsiyyəti oldu. Dedi ki, oğul, mənim ata gözümü şeyinlə. Çiniz'in hər cicağında üzü ağ olsun ki, ata gözünü bu cür şeyinləyib. Babası Musa kişinin yüzünü bu cür şeyinləyib. Neyin ki şeyinləyib? Bu elin obanın ocağına çevirib. Şartlıq ediləcək. Həmişə bu, arzulayıram ki, həmişə burada toy olsun, şənlik olsun, məclis olsun. Və Allah çinçilə can sağlığı versin. Nəvələrinlə, balalarınla Allah onu xoşbəxt eləsin. Quran haqqı mən 52 ildir çinçilə tanışam, dostum. 53 ildir. Mən özümə olan münasibətini ölçməmişim. Heç kəsin münasibətini, mən şəxsən özümə olan münasibətini ölçməmişim. Bax, bu çörək. Həmişə o insanın mən müşahidə eləyəndə demişəm, görüm, onun ətrafına münasibəti, qohumuna, əqrabasına münasibəti nətərdir, həyata münasibəti nətərdir. Çingiz mən deyən oğuldur. Çingiz bu torpağın çox mərd oğuldur, vətəndaşdır. Çox gözlə. Çox böyük vətəndaşdır. Yaxşı yollara daş göstərir, yaxşı hər iş görür, hər iş görür. Ay, ağsaqqal. O bura xərclədiyi pulu Bakıda 3 dənə mağazan ala bilərdi. Bəli, bəli. Daha gəlirli bir sahəyə yönəldə bilərdi pulu. Ancaq o dedi ki, mənim elim, obam gedir aşağılarda toy edirlər, əziyyət çəkirlər. O gəlsinlər burada toy edirlər. Onun maziyyatından çox. Dağma ki. Bunun mənəvi tərəfi. Buradan mağazan gəlir. Çingiz mənəviyyatı oldu. Həm də maddiyyatlı oldu, ben bu maddiyyatı örnetirdim, can yongarı kimi közüne çıkan oldu, bunu üstte yan oldu, bunu karşılayan oldu. Allah Teala da o karşılayan insanlara hemşe getirir. Allah onun canını sağ eylesin. Bugünkü meclis de onun müebbeti bir meclisidir. Azerbaycanımızın ən gözəl insanlarda yığın başına. Bravo. Burada Kemal müəllim var, bax. Kemal müəllim var yanında oturan. Kemal müəllim şair oğludur. Və şairlərin dostudur. Və həmişə onun da süfrəsi açıq olan bir adamdır. Qiyas müəllimdir, gözünə döndü Qiyas müəllimin. Qiyas müəllim. Qiyas nazarı. Qiyas nazarı. Gedim göstərəcəm sağa. Həmişə onun bağında dünyanın ən gözəl nemətlərini dadmışıq. Allah onun canını sağ eləsin. Rəyası, süfrəsi açıq bir insandır. Mənim qardaşım Abdi Qoşqardır. Şairimiz. Qazağın ən gözəl şairlərindən biri. Ən gözəl jurnalistlərindən biri. Televiziya işçisi. Və Nizam müəllimi təqdim eləməyə heç ehtiyac yoxdur. Sağ ol. Və Qazaqda böyüyüb, ancaq böyük torpaqdandır. Həm Qazağı, həm də o böyük torpağı bu qəlbən, ruhən sevən bir insandır. Nizam müəllimin bir məqsədi var, insanlarla doğmalıq yaratsın. Onun tikəsi
çörek yiyende tek yemek istemiyor. İsteyir ki başında, dövresində. Ha, öyde mənim ürəyinə... kaşım qalıb. Ürəyinə qalıb. Kras. Kras mi kras? Deyi gedən mənim o bağımda bir... Biz de gelmişiz bağa. Saçka, sadık. Bardalı yağı. Orada benim bak orada... Kardeşim Behlul Atakallı'dır. O da şairdir. Biz üç kardeşiz, üçümüz de şairiyiz. Çünkü ona göre ki atamız şair olur. De Çingiz müəllim dünenden beri büyük bir era yaradı, bir tarih yaradı. Nizam müəllim sözüyle deyirim. Getdi bildiğiniz gibi o müqəddəs bildiğimiz o şairleri, o insanları ziyaret elədik. Osman Sarıbəlinin qəbir üstünə gələndə mən çox həyəcan keçirdim. Onun üç oğlu, dörd oğlu yanında başındadır. Osman Sarıbəli de elə bir insan olur ki, Bakıda Fəxri xiyabanda onun yeri hazır idi. Mən dünən əldə elədim ki, Osman əmi ona görə çıxdı kəndinə vəsiyyət edib o ki, məni orada bastırın, onun evlatlarındır başındadır. Elə müqəddəs bir insanı biz ziyaret eləmişim. Mənim sözümün yekunu budur ki, Allah Çingizi bu torpağa çok görmesin. Sağ ol. Böyle obaya çok görmesin. Sağ ol. Nihayet Azerbaycanımıza çok görmesin. Sağ ol. Çingiz öylesi oldu. Çingiz öylesi oldu. Ünlüsü oldu. Ve hemşe terfe layık oldu. Allah onu canı sağlayın. Çingiz sağ ol. Sağ ol. Sen bile dedin ki. Sağ ol. Çingiz benim. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ olun. Ünlüsler anda kalıp görüyorum. Ne? Sağ ol. Sağ ol. Sağ ol. Siz de can sağ ol. Ramin araş mı sen? Sağ ol. Gözünü de. Seviyorum ben seviyorum. Ben bir şeylerim gelmedim. Yaşı. Sağ ol. Sağ ol. Sağ ol. Eylem sağlık olsun. Allah canını sağlığına sağlık için. Hoş geldin. Sağ olsun. Ben de emmin emsi oğluyum. Güzel. Sağ olsun. Müellim değil, orta mektebin baş piyanist dertler rehberidir. Çok güzel. Orada mən birinci müdürüm var. Harun oğlu Dilkəmbərlim. Sağ olun. Birinci müdürümüz var. Siz de şahit hamısından tanış olduk. Sen müəllim qalanın barmağı qoydun. Yüreğimizə gedir. Şikayet edirləşdirdik. Sağ olun. Canını sağ olasın. Allah yüreğini, genişliğini subut eləmək üçün açmaq lazım deyil. Bəl. Buna baxmaq lazımdır. Bu her şeyi... Beyaz rəhmətliyim bir sözünü dedim. Bəli. Kişi gərək zəhmət çəksin, dərs alsın, sürə açsın, ad qazansın, dərs alsın. Çox sağ olun. Bu her adamın işidir. Bəli. Elə-belə adamlar var da. Demək istəyirəm ki... Adı adamdır. Allah canını sağ olsun Çingiz müəllim. Sağ ol mənim. Balaları, nəvələri... Nəticələri inşallah sənə qismət eləsin, onları salamat eləsin. Evində, eşiyində, ocağında xoşbəxtlik, həməşə bab belə gözəl günlər qismət eləsin. Biz dostlar, yəni sizin ətrafınızda olan insanlar, qohumlar və digər bizim əzizlərimiz həməşə sənin yanında olsunlar. Sənə can sağlığı, ailənə, balalarına gözəl günlər qismət eləsin. Onların barını dərəsən və ondan sonra da o kişi nə dedi? Bir yaxşı söz dedi. Dedi, nəvə var, nəticə var. İndi də inşallah kötücə. Elə dediniz də? Elə dedim. Çox. Allah qismət etsin. Çox sağ ol. Sağ ol. Həm alnın açıldı, sıfran açıldı. Kapıdan içeri bırakmasan da bacadan özünü salır kocalı aman ey salır kocalı
Yine arzularınız şirin olsun. Aşık Spendiyar'a Allah rahmet eylesin. Değil. Allah rahmet eylesin. Göze perde gelir. Tökülür dişler. Kesilir dostlardan gidiş gelişler. Yadına düşen de o köhne işler. Ahır gözlerinden sel yavaş yavaş. Ay yaşa. Elə ki qocaldın, düşdün yatağa, Allah eləməsin, heç kim elə olmasın. Hə, bax bu cümlə. Elə ki qocaldın, düşdün yatağa, səni sahib kimsə gəlməz otağa. Bəli, bəli. Aşıq Spendiyar, eşit ay qağa, bir gündə köçürər el yavaş yavaş. Ay yaşa. Ömrün baharından gözü doymayan, qış kimi üstümü alır qocalıq. Kapıdan içeri bırakmasan da bacadan özünü salır kocalı. Bunu kim deyip? Diyeceğim tekalüsünde. Sen. Sen bozalganlı. Allah rahmet eylesin. Sen bozalganlı. Çekir ağ elini kara saçlara. İnci tehdişlere tapılmaz çare. Çokları elinden gelse de zarı. Ezelki hükümde kalır kocalı. Ay yaşa. Zade versen bu kocalığa birini de ben diyelim. Değil, adam alırım. Ah, kim aldı benim əqli şamalım kocalık? Eyledi misli xezan, cöhreyi alım kocalık. Gün be gün etti füzun, derdim el alım kocalık. Ne ümidiyle gedim özgede kalayım kocalık. Bir zaman var idi sende kuvvet yanı kılçalarda yerime. Gez başına yüz övret. İndi öz sahibi hanem bana etmir rəğbet, zindəcanlıqdır mı bu ağrını alayım qocalıq? Zakirəm türfə xiyaban ilə bağım vardı, yatmağa durmağa zəngin otağım vardı. Nə qədər aşifrov yesə qonağım vardı, yoxdur bir özgə qəmim, fikrim, həyalım qocalıq. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun Məlik. Çok sağ olun. Şimdi sen şimdi görürsün. Ben diritti kişi. Dolosun. Diritti kişi. Ha bana. Size bir tedbiri. Çekilir insanın ayeller nuru gözünden. Çekilir insanın nuru gözünden. Güç kolundan gelir takat dizinden. Hüseyin emfes tuf deme özüne. Sana da yerini salar kocalı. Salar kocalı. Alava bir rahmetli atamın böyle bir şehri var. Kocalı gayet. Kocalı çekin gitti. Yakın gel. Bir cavallıq devranım yad olub gedir, vədəsiz üstümü alır qocalıq. Tutubdur yaxamdan qəddimi əyir, yəqin ki boynumda qalır qocalıq. Qara saçlar tən ağarıb başımda, kiprik sürüb tük uzanıb qaşımda. Bu nöqsanı mən görürəm yaşımda, ayaqlarımı daşa çalır qocalıq. Qulaq kəsmir, diş tökülüb göz qalır, hara baxdıqca hey gözlərim sulanır. Şair Şaban, qəlbin niyə bulanır? Səni bu hallara salır qocalıq. Yaşa, yaşa. Ustaz, yaşa. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Ay dinəy, belə dostum soruşursan, ağarıb saçım. Deyim səbəyimini, yaz qozalmışam, yaz qozalmışam, yaz qozalmışam. Elə dağlardan hər yerdin, ey belə mən çəkən dərdə. Düzgün. El Merdan'ın aşık Necef yani. Dostum soruşursan ağarıp saçım.
deyim səbəbini yaz qocalmışam. Dağlar da əriyərdi mən çəkən dərdi, hələ yaxşı dözmüşəm, az qocalmışam. Həyat baxçasında barsız deyiləm, sinəm xəzinədir varsız deyiləm, təna söz götürən arsız deyiləm, salıb ürəyimə köz qocalmışam. Yaşar, səndən asaq qalır yaşar. Danışma. Belə keçə cavallıq, aya qatam qoca halqa gey. Edəm yavallıq, edəm yavallıq, edəm yavallıq. Elə günahkar fələkdir, ey belə qodur divallıq. Edədik ey pəyimin ey. Bez qocalmışam, bez qocalmışam, bez qocalmışam. Necəfə məlumə keçə cavanlıq. Sağ ol. Qatam qocalığa edəm yavanlıq, günahkar fələkdir, o di divanlıq, etdiyi fəhimi. Bez qocalmışam, sağ ol. Çox sağ olun, aşıq, çox sağ ol. Bu gözəl məclisdə gözəl insanlar dedim ki, iştirak edir. Bunlardan bizim əzimiz, mən icazə ver belə formada deyim. Telefonla danışırız şöyle. Məndən 8 bayram böyük olan kəndin aqsaqqalı, hörmətli müəllimimiz burada iştirak edir. İcazə verin, mən o sözümüzü ona təqdim edeyim. Onun o ürək sözlərini eşitmək hər birimiz üçün böyük bir fəxrdir. Eşidirik sizi. Çoroğuldan deyir. Nədən deyirsən de? Çoroğlu deyir, məclis qurduram həmişə, işrətim damağım ola, əmliklər çəkdirəm şişə, bir ağır yığnağım ola. Şənli beldə köçüm, qonum, atlasdan biçilər donum, ortadan qalxmıya xonum, gündə 100 qonağım ola. Çəkəm xotkar, vuram paşa, xanlar məndən çəkə haşa, bu devranım vara başa, sönməyən çırağım ola. Allah qanını sağ ol. Şir qanı ola qanımda, qorxu olmaya canımda, dəllər olsa yanımda, vallah qırram 100 milyağım ola. Koroğluyam savaşımda, yiğit dəllər başımda. Niyar xanımda əyləşə bax, belə qarşımda keçən qaban çağım ola. Sağ ol müəllim, bana söz verdiyim öyrə çox var. Sağ olun. Sağ ol. Allah canınızı sağ eləsin. Deyilən o gözəl sözlərə görə sizə çox sağ ol deyirik. Nə badəmizi qaldıraq. Dedidan ökü sağ ol. Sağlıqda düz deyir. Sağlığı elə sözlə də ifadə elədi. Şeirlə elədi. Şeirlə elədi. Elə onun özü də yüzünü deyir. Nə var ki? Sağ ol. Allah tanrısı Allah verir. Sən kimə şeirləyirsən? Sən nədən şeirləyirsən? Çingil müəllim. Sən kimə? Sən şeirlə aqsaqqalın. Şeirlə. Sağ ol müəllim. Qaldırın badələri. Deyilən sağlığa. Yenə sağ ol. Sizin sağlığınız olsun. İcazə verirsəniz, mən bir əlavə edirəm. Həmsə gələ əsrik dərəsində belə görəksiniz. İcazə verirəm. Sağ ol. Sağ ol. Mən bir əlavə edirəm, ay Nizam müəllim. Mən belə bu xırda əlavə edirəm də. Bu şiir daima qurban olur. Mən bunun dayısıyam, o da mənim. Yer içində, cəmaat içində bax, belə hörməti var. Bu dağda ha, hələ dağda. Tüm Azərbaycanda onun böyük hörməti. Bəli, Allah canına sağlam. Bunun qadasını alayım, başına dolanır. Deməli, məni cicim doğanda, bu kəndin dinləndik də. Tekçilədən 10 gün gedəndə, səhər tezdən buz qırılanda səni doğmuşam. Bu da yuxarıda bir oğlan var, buna məktəbə gedirmiş. O da gəlib burada, keçib məktəbə gedəndə deyir, o
əmmin bir oğlu olubdur. Gecə saat 6-da. Bu da deyə ostur. Mən dayımın da bir oğlu olub saat 6-da. Gecə Allah qorxuyurdu. Adı qəhrəman idi. O dedi əmmin bir oğlu. Mən də dedim çatağ məktəb nə edirdi? Gecəlikdən. Ha indi gör. Gör nə olub da. Üstündən bir il keçib. Dədəmlə anam keçmiş dövrdü də. Bəli. Minə Nikasaysa rus dilində. Nəysə savaşıblar ora bura o toyda da. Dayımın arvadı da mənim atamın bacısıdır. Bəli. Onlar da eşini yerləyiblərdi başını. Onlar da orada qırğı çıxardılar. Qoca ailələr tozulub. İndi bu mahal nə olsun mahal? Deməli məni burada alıb dalına aparıb gedib vurdu. Mənim anam məni əzdirib. Mən dalımda aparırdım onu bunu o toyda. O toy keçdi. Hə, başa düşdüm. O toyda. Onu yatırıyordum burada. Bir bize emizdirip. Acıklar burada ne birbirine uşaklar da şey emzihli olur da bağlacı olur. Başa düştü. Alımı götürüyordum. Sağ ol. Böyle olduğum için de atı bize sen mi vermişsin? Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Zeynep sağ olsun. Allah canını sağ ol. Hemşe gider. Çok sağ ol. Maalesef. Ben orada minebilirdim atı sen. Yok yok yok. Ne Dilgan minip ne minip. Bir o minip bir atan minip. Atamın atı. Yok dedem de minip. Bir defa minip gele bela o da dedenin açmış boynuna. Allah için biz böyle. Bazı oğluna sen sağlık. Bazı oğluna sizi sağlık. Sağ olun. Hem bizi sağlık. Arz emirek hem şöyle keder her bir kere. Vurulsun. Hem bizi sağ olun. Var iki tane. Kalabar oğul gel görek. Bir oğluna çeksin dayı. Hala çekil. Sazcı hocam, sazcı hocam. Deməli, sen çekme böyle çeksin dayı. Ha, sen yavaş yavaş. Deməli, bu məclisdə bizim əzimiz Yaş müəllim iştirak edir. Allah ona can sağlığı versin. O sözlü, düzlü sözləri olan gözəl kişilərdəndir. Bizim her birimizin ona xüsusi hörməti var. Onun da bizim ürəyimizdə xüsusi yeri var. Bəli. Mən şəxsən belə qəbul etmişəm. Və bu gözəl məclisdə onun ürək sözlərini eşitmək valla mənim üçün də və burada bizimlə iştirak edən dostlarım da hər bir üçün şərəf olar. Eşidirik. Çox sağ olun, sözü mənə verdiniz, amma elə məclisdir mi? Məclis valla, inandırıram sizə ki, o qədər səmimi, o qədər gözəl məclisdir, qovu məqribə dostlardır ki, belə-belə rəsmiyyətə düşəndə də nəsə belə, hə, valla, həqiqə canım, belə ki, yox, qorunmadan sözlə getmir. Ki, yəni o qədər səmimi məclisdir, o qədər gözəl məclisdir, qovu məqribə dostdur ki, adam elə istəyir öz-özünə cəz, belə deyə həm də, belə sağlığında da, rəsmiyyətçilə həməşə var, olubdur, hə. Mən də bugünkü bizim bu gözəl məclisə, səbəbkarı, bizim köməkli dostumuz, qardaşımız. Hə, yaxşı, yaxşı, sağlığa da qaldırıram. Kömür gömür, kömür gömür. Allah da zarafan deyilir, biraz yaxşıma gəl. Xeyir işdə, nə? Hə. Limonu gözəlik, limon, limon, limon. Deyil. Hə, Allahdan arzu bizim dostumuz, qardaşımız canını sağ eləsin. Sağ olsun. Allah təala onu var eləsin həmişə, bu dostların, qohumlarından əksik eləməsin. Mən ona arzu edirəm ki, Allah təala düzdür, çox sözlər deyildi, qəşək sözlər deyildi, hamısı ətraflı. Mən ancaq ona arzu edirəm ki, o nəvə toyu görsün. Amin. Nəvəs, o şeytən nəvələrin var ha. Yaxınlaşı. Hə, qədəsin ana. Bax, onların düşündü görəsən. Allahın köməyinə yaxınlaşı. Allah kismət edəsin. Ətiniz olur, fərqi yoxdur. Əlbəttə, nəvə nəvədir. Ona arzu edirəm, qardaş, sayıram. Sağ olun. Allah tara bu ürəyəm, səndən əksik eləməsin. Allah ürəyə ağrıtmasın. Sağ olun. Necə olur, sənə elə də qalasın. Yəqin dən olacaqdır. Sağ olun. Bütün ömür can sağlığı. Sağ olun. Sağ olun. Leyla Şəfəf belə dostu. Sağ ol. Demin yaşlılara gəlirəm. Sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol. Gör orada ayın. Sağ ol, ay məlum. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, sağ ol, sağ ol. Bunu yola ver, da bu. Anne, sen de ver ya. Sağ ol.
deyəcəm. Bir sona sallandı, çıxdı xanadan. Süzmüş oylağına dəydi qayıtdı. Axtardı səyyadını bula bilmədi. Gördüm ki pərişan oldu qayıtdı. İndi bir gedək. Onun da əhvalatını bəlkə siz bilirsiniz. Bax, əhvalat yox. Onu yerinlə, yatağınla deyinən. Yerinlə nə tər oldu ki bu sözü bu bozalğanı sözü deyildi. Ha, lazımdır söz. Ha, nə lazımdır? Sözü yerinlə, yatağınla deməsən o söz heç nədir. Sən qadan qal. Çox çətinə çalma aşı. Küsürlər. O arvad kim olduğunu bilir. Duracaqsan. Bəs. Bəs bu arvad nədir? Dərvəndən salma deyinə. Dərvətdən keçən. Ay qardaşım. Tamam. Belə böyük bir məclisdə bu toyxana kimi məclisdə xeyir iş olur. Bozalğanını söyünüm, şəhərdə olur, aşığımızə bayram olur. Aşığımızə bayram olur, şəhərdə olur. Bak bu canım. Bir gözəllə, bir qadın, bir qadınla bu sözləşir, qadın buna... Ha, münasibət yalan. Hə, deyil. Gecənin filan saatında filan yerə sən demə. Hə, sən demə. İndi bunu deyə bilmirəm, bilirəm. Ancaq istəyirəm söyləyəm. Daha yaman o vaxtı gecə qalxır, bozalğanı suyun eşiyə çıxır. Nə bilir bu vaxt sözləşdiyi? Çərdi dinirsə, bayram. Bozalğanı suyunu çərdi. Silahsın pazarında. Bu adın gülür, Mirzə Döy, bu gəlin. Söyün. Aşıq söyün. Onda deyir, hemen söz dedi, dağılma sen Gedənin nisbində yatan çağında, sevgilər ixtilat qatan çağında, maral bərəsinə çatan çağında, yad ofsudan bizi xaf aldı qaydı. Sağ olar. Ay yaxşı. Axırına gəli boş getdi. Dostumu nəfsimə sata bilmədim. Şara oxumu ata bilmədim. Ha, bu gecə süpəcə yata bilmədim. Ateşini canıma saldı qaydı. Bozalanı söyün bərə qardaşlar. Birin de hamı tanıyor. Çok gəlin olur. Toğuzda bozalanı söyün olur. Ağrı varsa bədər. Şar ilə durma, məzlis keçirdə qəşərləşir, şar. Ürüldü pərdim, gələdim sən, ay qadaqarım, ay şimdir məlum. Onu xərç edin. Ay, vür vür uğumuşdu, qəngim saraldı. Hüseyin'e sen saldı gayet, saldı gayet, saldı gayet. Sağ olun. Ağ libas, ağ beden, bir məhz cəmaldı, hürüdü, pəridi, mələyim sandım. Nur ruhumuşdu, rəngim saraldı, Hüseyin'e sen gəlini çaldı. Qayıtdı. Sada rəhmət. Deyirəm, icazə versən, bu gözəl məclisdə çoxdur. Gözəl ağsaqqallardır da, yəni burada nə lazımdır? Bizim müəllim. Sağ ol, davcı. Sizi? Aha, kişi, ağsaqqal. Dilqan müəllim, Dadir İlqan. Dilqan müəllim. Tarix müəllimi dinli su tutar. Allah canını sağ eləsin. Ağsaqqalımızdır. Mən elə deyə bilərəm, çünki o məndən bir yaş böyükdür. Biraz əyəcək. Mən nə deyə bilərəm? Bizim mentalitetə görə məndən böyükdür. Çox. Bu bir mənalıdır. Boşaqdıra. Allah canınızı sağ eləsin. Bu gözəl məclisdə iştirak etdiyiniz üçün sizə sağ ol deyirik. Və Çingiz müəllim də sizin ətrafınızda olan indi yaşında bir neçə bayramda belə deyə fərq olmaqla baxmayaraq ancaq mən belə hesab etdim ki siz buradasınız ona görə ki o sizin əzizinizdir. Eşidirik sizi. Çox sizə dərindən təşəkkür edirəm. Bugün elə öncədən deyim ki
özünü sanki sümür qabıda çok xoşbəxt hissedir. Bəli, var hələ var. Ona görə xoşbəxt hissedirəm ki, bəli, Çingiz dayımın ətrafında olan dəyərli yoldaşlarla görüşdüm. Sağ olun, hər şey qədəsindədir. Sizlərlə tanış oldum. Sağ ol, sənə təhsil, ne var, ne yok? Elə mənim üçün büyük bir gürültüdür. Musa müəllimlə, sizlə, ondan sonra Kemal müəllim deyil. Kemal müəllim deyil. Elə yoldaşlarla oturur, durmaq, elə yoldaşlardan öyrənmək, yaşlaması olmuyor. Elə yoldaşlardan, o ləngəri kişinin dörlədi. Hani o ləngəri o Sizin dostunuz, Çingiz müəlliminiz, sizin hamınızın dostunuz. Əbədi olsun. Əbədi. Şörək dostu yox. Müəllim buyurun. Can dostu, qəlb dostu olasın. Sən qabağa gedirsin. Dost məhvunuz yox. Dost məhvunuz yox. Yərim bilmiyorum. Bilirəm, dili var, sizi var. Dost gəlmələnəcəksən. Qardaşla bərabər bəlkə də ondan biraz yüksəkdir. Mən ona görə öncə fəxr edirəm ki, Çingiz dayının sizi kimi dostları var. Sağ ol. Allah sizin hamınızın canını sağ eləsin. Çingiz dayın, şükür Allaha, bugün doğrudan da ölkəmizdə, respublikamızda, elimizdə, obamızda dəyər verilən bir oğuldur. Var ol, var ol. Allah canına sağ olsun. Dəyərləri bundan sonra da çox olsun. Biz də baxaq, fəxr edirik. Amin, amin, amin. Və arz edirəm ki, ay dayı, sənin axar suyun həmişə axsın. Duru axsın. Sağ ol. Amin. Sənin tutaqların həmişə yaşıl olsun. Sağ ol. Mən onu arz edirəm sənə. Sağ ol. Sənin sevgən, qohum əqrəbənin, dostların yanında olsun. Üstünde olsun. Arkanı çektir oğlum. Beyler sağ olun. Buyur da keçer sağ olun. Her birinizi ben hemşe ne kadar yaşayacağım böyle ki. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Tereyi böyle kısı da karolar bir yaman ama. Oh, böyle zatı paçası saf olan bir şersin. Hayatı gülat tereyi lal eder o. Zat paçası saf neydi? Başlayaq? Hə, başla. Deyirəm, icazə verin bu məclisdə iştirak edən Abdü müəllim. Sizə Allah can sağlığı versin. Sağ ol, çox sağ ol. Balalar, nəvələr xoşbəxt olsun. Amin. Ocaqda həməşə isti olsun. Sizlə ilk, birinci dəfə biz görüşdük. Ancaq
ünsiyet elə formada formalaşdı ki, da bu alayıdır, bunu izah etməyə alayıdır. Allah can sağlığı versin sizə. Sağ ol, sağ olasak. Və sizin bu gözəl məhsələ öz dəyərli sözlərinizi biz eşitməliyik. Çox sağ ol, çox sağ ol. Ay, zamanın var ol. Sağ ol. Çingiz müəllim, o bayaqdan elə bir iki dəfə sizə demişəm, bu elin oban, yurdun yuvan şen olsun. Elə ölüb qalmalıyıb. İndi buranı görəndən sonra ölüb qalmalı sənin. Sözdür də, Zəlimxanın sözüdür. Zəlimxanın sözüdür. Buranı görəndən sonra sənin belə olmağına heç bir şübhə qalmır ki. Sən elə belə olmalıydın. Bu dağın, bu təbiətin, bu ağacın, bu yaşıllığın, bu göllüyün hamısının insana özü bilmədən təsiri var. Özü bilmədən bütün bu dağlara yaraşan cəhətləri o sənə pıçıldayır. O sənə deyil. Bütün məcəlin buradan, qandallardan, bu dağların arasından gətirdiyim bunların sənə verdikləridir ki, onu ay qadasını aldığım gözəl kişi. Orada, o Bakıda, Şəkidə, Aranda, Muğanda özümlə barabar gəzdirib bizi bizi çox xoşbəxt edirsən. Həməşə bir işin başında durursan, həməşə yığınağın yaradıcısı olursan, həməşə məclis axtarırsan, məclis gəzirsən. Allah xoş şeyləri çox eləsin. Elə bir xoş iş gəzirsən ki, xoş bahanə gəzirsən ki, yığılaq bir yerə. Bu gözəldir. İnsanın mahiyyəti özündən çox böyükdür. Həmən o mahiyyətində dayanan şeylərin biri də dünyanı dərk eləməkdir, xeyirxahlıqdır, həyatdan düzgün baş çıxartmaqdır, bilməkdir ki, sənin çiyninə hansı yük düşür, onu hara daşıyacaqsan. Bunun hamısı böyük insanla, duyan, düşünən, özünü dərk eləyən insanla həyatın, dünyanın təmaslarıdır ki, bunları bu insanlara əta eləyirsən. Bir yaxşı sözün yeridir. Gözəl şairimiz Məmməd Arazın da deyir, elə bu dağlara baxanda ilk ağlımdan keçən misralar oldu. Yenə dağ başında dənərləndi qar. Yenə zirvələrin həsrətində qal. Sel qopdu, dəriyə düşdü qalmağal bir ocaq başında. Bir isim məsək. Bəli. Sən kimə gərəksən? Mən kimə gərək? Mən kimə gərək? Sağ olsun. Şimşək qanadına qoşulub anlar. Yer bizi yamanlar, göy bizi danlar. Görüm ayılmasın gec aylanlar, dolular qırımlı, daşlar döyənək. Sən kimə gərəksən? Mən kimə gərək? Tarix qayalarda yazı qalırmı? Çoxu çoxdan itib, azı qalırmı? Dağ öz duruşundan razı qalırmı? Yalan yarğanlara nağıl söyləsək. Sən kimə gərəksən? Mən kimə gərək? Sağ ol. Və sair gözəl bir şey düzəlir. Yəni bütün bunun başında budur ki, haqqa xidmət eləmək, yalan yarğan uçqunma yox, yalan boğazdan yuxarı deyilənə yox, yalan ayaqdan aşağı sürünənə yox, yüksəkliyə, ucalığa, ruhun məqamlara xidmət eləmək. Dünyada oğlum da, ölüm də köhnə, bu bəndənizinkidir. Dünyada oğlum da, ölüm də köhnə. Hərə öz bəxtini yaşayır bala. Adam var, qayğısı qarışqa yükü, adam var, fil yükü daşıyır bala. Dünyanın hər işi gözə bəllidir, çatarı, yetəri, xoş təsəllidir. Ürək var, istəyi 15-50-dir, istək var, boynunu qaşıyır bala.
Dumana bürüyüb bu dağı çən ki, çağ şimşək donunda torpağa səngi, təpərsiz ürəyi tərpətməz cəngi, təpəri ürəyi daşlayar. Bala. Haqqı var çiğnimdə göyün, yerində, duy bu hikmətləri fırran yerində. Zaman quroy salıb bəbəhlərimdə. Dünya ürəyimdə qışlayır bala. Yaşa var o. İndi o təpərli ürəyi tərpədir cəngi. Yəni ürəkdə təpər var ki, onu cəngi tərpədir. Təpərsiz ürəyə istəyirsən top at. Xeyri yoxdur. Xeyri yoxdur, tərpənən döy. Tərpənən yox. İndi Çingiz Məlli, bu yenə deyirəm yurdun şen olsun. Bu yurdun da təpərlidir. Onun sən adlı oğlu da təpərlidir. O oğlum, o yurdum şəninə, görüşünə gələnlər də təpərlidir. O yurdum aqsaqqalları da, dayısı da, əmisi də, dayısı maması oğlu da, əziyyət çəkənləri də, bu saflığa xidmət edənlərin hamısı təpərlidir. Sizin təpərli ağrınız alayım. Var olun, şen olun, evdə, obada var olun. Sağ olun, var olun. Sağ olun, yerinizdə. Sağ olun. Ay, aranız da təpərlidir. Aranız da. Sağ olun. Beləmin, sağ olun. Gəl, indi bu tərəfə. Bu tanrı dolanıq, düzü gəzməyə. Bəli. Canımın ağrısı aman verəkdir. Əla. Nə oluydu, nə insaf fələk adama dərd verdiyi kimi dərman verir. Yol keçdim zamanın qarlı qışında, kim hakim olubdu uşaq yaşında. Aqil seçilərdi hər iş başında, hər kəsə böyüyü fərman verir. Yəni ağsaqqalı uşağına göstəriş verirdi, fərman verir. Yol keçdim zamanın qarlı qışında, kim hakim olubdu uşaq yaşında. Aqil seçilərdi hər iş başında, hər kəsə böyüyü fərman verək. Dilqaram çox gördüm fəryat çəkəni, dağıdım mülkünü, bax o düzə tökəni. Dağıdım mülkünü, düzə tökəni, talihindən bəxtinə düşən tikəni, təbiət yeməyə imkan verək. Sağ olun, var olun. Sağ olun. Məllim, icazənizlə. Qəmli Musa, taş kəsənli Qəmli Musanın bir şeiri yadıma düşdü. Belə yurtdan söhbət gedəndə aşıq bildiyimi deyək. Xoşum gəlir, bilirsən, mən çox şeyi tərifləyən adam döyürəm. Repertuarı dəyək. Bilirsən, mən sən oxuduğun sözlərin çoxunu eşitməmişəm. Beyaz da dedim bunu, bu xanəndələr eyni söz, ay Allah yolunuzu çizim, kitab. Oxuyum, öryənin insan kimi oxuyum. Şəhrəbanı belə etdi, filan arvad elə etdi, bu nə yarı yaşıyır, namus elə belə şey. Qəmli Musa yazır ki, ay zalim balası, zalim insafsız, aranım dağılıb, dağ da mı yox? Əhərlənir başımda zülüm bəlası, ölənlərim ölüb, sağ da mı yox? Ay yaşa, sağ ol. Niyə bizə biraz xama gəlmədi? Bu zülmət otağa dama gəlmədi. Qaymaq qarışıq şama gəlmədi. Yoxsa mənim anam dağda mı yox? Qəlbimin alovu tökür ətimi. Qardaşa sığınar qardaş yetimi. Mənim qapı-qapı gəzən itimi tutub bağlamağa bağ da mı yox? Ay yaşa! Tutub bağlamağa bağlamağa. Can-can oxub canını cana qatmağa. Oldum. Kəfən toxu, görümü cora qatmağa, ha qardaş? Allaha yaxın qəlbim. Qənavar şora qatmağa, bir qırğ ayranını yağ da mı yoxdur? Eşidin, dinliyin, anlayın, qanın. Bir ləkəsi olmaz təmiz vicdanın. Vəsiyyət söyləyən Qəmli Musanı saqqal yanıbdır. Qızı da mı yoxdur? Avar eləmək istəmədi. Nə var, nə yox? Sağ ol, sağ ol. Qoy bir ilə mən deyəm. Sağ ol, şey ol. Allah qoysa gələn həftə səninlə mən ürəklə görüşəcəm. Oturam, sağ ol, sağ ol. Deməli. Ərizdə xərəfimdir bizim. Gələn dostum.
Buyurun abi, buyurun. Kimdir? Bahlul Məlim mi deyirsən? Yok, deyəcəm. Yok. Sizin söz verin. Yok, koç siz. Koç, de, aksakal, de, ağırın alayım, de. Şair köyfelerim var, yurtta benimle, üç tane şahtı, bir oğlumdur, ikisi kız. Kızın biri gördüm, şiir okuyor. Dedim abi al o şiiri. Bu Karazor ne zaman? Çok sağ olun. Can sağ olun. Nizam Məlim. Ben geçirirəm. Ben biraz da keçsel özüm bu Qandallar kəndinin təxri vətəndaşı hesabıyım. Çok sağ olun. Kabul olunsun. Benim ikinci gəlişimdir Qandallar kəndinə. Yaxşı edirsin. Ve Qandallar kəndi benim elə 2018-ci il idi mi? Bilmirəm, 19 idi mi? Yadımdan çıxıb bircə o yadımdan. Mən məndən bilən yaxşı 18. 18-ci ildə gəlmişdi. 5 aşk. Thank you.
Yazmıyor ya, tezen evim boşu değil. Geçti baharımız, yer kışa kaldı. Dağlar borağına yağışa kaldı. Bizimki bir kuru bahşa kaldı. Neyneye yavrumun özü kozalmış. Hayatta. Bekliyar düşüne yayeller bir derinden. Bekliyar düşüne bir derinden. Arzular mekteşem hayaller şirin. Asla şair birini de sen alırsın. Senden önce. Saçakarlı gey baştan başa. Saçakarlı gey baştan başa. Kocalmayla yüreksen gey yüreksen gey yüreksen. Sen gülek, sen gülek, sen. Yaşamayız. Saçan ardı baştan başa. Kozalmayınan ürek seni. Yalvarıram milyon yaşa. Kozalmayınan ürek seni. Ağırmayan görek seni. Gönder, gönder. Bir aman tebir. Mana durumda böyle. Gördün mü? Sinem yeşil oduna yakalanmamış. Allah olsun. Allah terbiyem. Sen mala değilsin. Bu haftan yakalanmamış. Yersen idi sen mürgüne tezeden. Dehil olmazdım bu azara tezeden. Yar da bana yarar olup tezeden. Köhne yaralarım. Yakalanmam. Molla Zalan, Kaçak Kerem'in babası deyir bunu, Kaçak Kerem'in Molla Zalan. Molla Zalan işini getir her aya, bayram ayı demek olmaz her aya. Kirli senem, aman gün, dal gözü, özün yetiş araya, Ezrail sineme yakalanma. Ay dede, sağ ol, var ol, sağ ol, sağ ol, gözlerim çamal. Məğrur məğrur həsrət həsrət. Qoysan baxa gözdü dayna. Yanağında gül rəngi var, ağız elə bildim yazdı dayna. Dindir ürək gəlsin dilə. Sızıldatma bilə bilə. Deyif danış gündə belə şirin söhbət sözdü dayna. Deyərlər ki qocalıb zal. Saç ağarıb saqqalı çal. Nə ola deyə bir büfsal tükənmir ki üzdü dayna. Yeter görək, söz gəlsin bir. Azaflın ney dahu sənsən. Ömrün mehribanı sənsən. Neyli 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 neyli. Şahu sensen, kozalmayla ürek sen, kozalmayla ürek sen, sel gülek sen, sel gülek sen. Sağ ol, sağ ol. Sağ olun, sağ olun. Uşaklar, kızlar, talebeler, söndürdü. Azakalının başına yıkılıyor.